əməkdar artist Əlican Əzizov vəfat edib. Bu barədə Mədəniyyət Nazirliyi məlumat yayıb. Bildirilir ki, uzun illər Gəncə Dövlət Dram Teatrında aktör kimi fəaliyyət göstərən Əlican Əzizov 69 yaşında həyatla vidalaşıb. Məlumat üçün qeyd edək ki, Əlican Əzizov 1952-ci il fevral ayının 23-də anadan olub. 1975-1996-cı illərdə Gəncə Dövlət Dram Teatrında çalışıb. Aktör həmçinin Azərbaycan filmin istehsalı olan Süd Dişi Ağrısı, Dairə, Şəhid Qız filmlərində çəkilib. Əlican Əzizov 2000-ci ildə əməkdar artist fəxri adına, 2006-cı ildə isə prezident mükafatına layiq görülüb. Allah rəhmət eləsin.